ində polis kessabxananəyə gedən yük maşınının içərisində 1000-ə yaxın pişik aşkar edib. Lent az xarici mətbuata istinadən xəbər verir ki, həmin pişiklərin əti içində bəzi kafe və restoranlarda donuz kebabı adı altında satılır. Polisin məlumatına görə, alverçilər pişik ətini kəsildikdən sonra cənuba göndərməyi planlaşdırıblar. Bu ətdən kolbasa eləcə də donuz və quzu əti kebabları şəklində satışı planlaşdırılıb.